Salam hörmətli müəllimlər. Bugünkü mövzumuz təlim modellərindən sorğu və araşdırma əsaslı təlimdir. Sorğu və araşdırma əsaslı təlim şagird yönümlü yanaşmanın təlim modellərindəndir, nümunədir və şagird yönümlü yanaşma müasir təhsilin ən vacib, ən ümdə olan xüsusiyyətlərindən biridir. Kurikulumun prinsiplərində də biz şagird yönümlü yanaşma keçmişdik. Ə bu gün biz nəyə baxacağıq? Sorğu və araşdırma əsaslı təhsil modelinin əsas komponentləri nələrdir, ona baxacağıq. Onun ümumiyyətlə sorğu əsaslı öyrənmənin müsbət tərəfləri və onun üçün lazım olan bacarıqları müəyyənləşdirəcəyik. Gəldik sorğu və araşdırma əsaslı təhsil. Bu intellektual maraq ilə öyrənməni uzlaşdıran elmi metodun ümumiyyətlə tədris prosesinə uyğunlaşdırılmış modelidir. Yəni ə şagirdin idraki intellektual marağı, yəni öyrənməyə məzmun olaraq, öyrənməyə olan marağı və öyrənmə prosesini uzlaşdıran bir modeldir. Nə deməkdir bu? Ümumiyyətlə biz növbəti dəqiqələrdə bunu daha geniş şəkildə sizə təqdim edəcəyik. Demək, şagirdlər öyrənmə prosesində sual vermək, hipotez irəli sürmək, müşahidə etmək, araşdırma aparmaq və nəticə çıxarmaq nəsiləri yoxlamaqla, araşdırma xarakterli fəaliyyətə cəlb olunur. Yəni sorğu və araşdırma əsaslı təhsil şagirdi prosesə cəlb edib, sorğuqlamaq, araşdırmaqla öyrənmək deməkdir. Yəni şagirdin burada qeyd etdiyimiz kimi intellektual marağı, yəni o, o öyrənəcəyi məsələyə olan marağı ilə o öyrənmənin bir növ vəhdətindən doğan bir təhsil modelidir ki, burada da sorğu etmək üçün, araşdırma etmək üçün, sual vermək, müəyyən hipotez, fərziyyə irəli sürmək, kim bunlara indi baxacağıq biz. müşahidə etmək, araşdırma aparmaq və nəticə çıxarmaq lazım olan demək fəaliyyət növləridir bizim üçün. Sonra gəldik metodoloji şagird mərkəzli yanaşmadır ə məsəl şagird yönümlü yanaşma nə deməkdir? İnformasiyanı, məlumatı öyrənəcəyi hər hansı bir şeyi passiv şəkildə ə, qəbul etmək yox, birbaşa şagirdin iştiraki ilə araşdırılması, öyrənməsi deməkdir. Yəni şagird yönümlü yanaşmada şagird passiv şəkildə informasiyanı qəbul eləmir. Ancaq oturub qulaq asın, müəllim danışsın, müəllim danışsın yox. Daha çox şagirdin prosesə cəlb olunması, araşdırma aparması, sual verməsi, hipotezlər sürməsi bir araşdırma aparıb nəticəyə gəlməsi ki, bunlar hamısı şagird yönlü öhdəsidir və bu məqamda belə təsvir elədiyim formada dəstəklədiyimiz zaman şagird daha yaxşı öyrənir, çünki daha yaxşı cəlb olunur. Şagird o vaxt yaxşı öyrənir ki, o prosesə cəlb olunur. Biz ancaq bir tərəfli məlumat ötürəndə şagird prosesə cəlb olunmamış qalır, fikri yayılır və öyrənməmiş olur nəticədə. Amma biz nə vaxt şagirdin öyrənməsini ə inkişaf elədirə bilərik. Nə var ki, onu prosesə cəlb eləyirik və prosesin bir parçasına çeviririk. Konstruktivizmə əsaslanan bu təlim, konstruktivizm nədir? Bunu bir daha birinci dərsdə bunu qeyd etmişik, amma yenə də deyim. Demək, konstruktivizm bir cərəyandır, pedaqoji cərəyandır. Nədən bəhs eləyir? Demək, şagirdin inkişafına yönəlik yanaşmalar. Yəni konstruktivizm şagirdi yəni, necə inkişaf elətdirmək olar? Burada e, yəni inkişafının mümkünlüyü və necə inkişaf elətdirmək olar? Burada fərqli-fərqli yanaşmalar var o cərəyanın çəsində, amma şagirdin idrakin inkişafından bəhs edir. Yəni şagirdin zehnin inkişafının mümkünlüyü və bunu necə etməklə bağlı olan məsələdir ki, konstruktivə konstruktivizmə əsaslanan bu təhsil modeli şagirdin ilkin bilik və təsəvvürlərindən başlayır onu suala yönəldir. Yəni ilkin təsəvvürlərdən başlayır suala yönəldir. Cavab üçün fəaliyyətə sövq edir. Yəni e, mövcud bilik bacarıq nədir ondan başlayır, prosesə cəlb edir və araşdırmaya yönəldir. Fəaliyyətə sövq edir və beləliklə şagird özünün fəaliyyəti ilə yeni bilik və bacarıqların inşasına, düzəldilməsinə, yaradılmasına çalışır. Yəni şagirdli sorğu əsaslı, sorğu və araşdırma əsaslı təlim şagirdi prosesə cəlb edib, bayaq dediyim kimi, cəlb edib onun özünün inkişafını təmin edən bir yanaşmadır. Bura qədər olan hissəni ümmləşdirsək, demək, sorğu və araşdırma əsaslı təhsil şagirdin demək, intellektual və maraq ilə öyrənməni uzlaşdıran modeldir və öyrənmə prosesində sual vermək, hipotezli müşahidə əsaslı araşdırma aparmaq, nəticə çıxarmaq və nəticəni yoxlamaq fəaliyyəti var burada. İndi biz o komponentlərə bir-bir baxacağıq bir daha. Şahid yönlü yanaşma dedik ki, informasiyanı passiv şəkildə qəbul edən yox. O prosesin içərisində olub onu araşdırıb, tapan, öyrənən, sorğuqlayan, fikirlər sürüb, onun e, isbatını e, araşdırıb tapıb, e, öyrənən e, deməkdir. Yəni bu yanaşmadır, şahid yönlülük. Və bunu da qeyd etdik demə sorğu və araşdırma əsaslı öyrənmənin əsas komponentləri nələrdir? 1 yönləndirmə, 2 əsas sualın qoyulması və ya da hipotez fərziyyənin irəli sürülməsi. 3 araşdırma, 4 nəticə, 5 müzakirə. E, yəni sorğu və araşdırma əsaslı təlimi sinifdə tətbiq eləmiş olsaq, biz birinci başlayacağıq yönləndirmə ilə, sonra hipotez bir fərziyyə irəli sürəcəyindən bağlı araşdırma aparacağıq nəticəsinə baxacağıq və onu müzakirə edəcəyik. Gəlin bir-bir nümunəyə baxaq. Demək, yönləndirmə ilə başlayır. Yəni dərs sorğu və araşdırma əsaslı təlimdə dərs yönləndirmə ilə başlayır. Nədir yönləndirmə? Bu dərsə cəlb olunmadır. Yəni hədəf şagirdlərin diqqət və marağını stimullaşdırmaq, prosesə cəlb etmək. Bir növ biz bunu dərsə cəlb olunma başqa adınla motivasiya dərsinə keçirik. Demək, şagirdi prosesə cəlb etmək. Bu Robert Gagnenin öyrənmənin şərtlər nəzəriyəsində də məs o öyrənmənin ki 9 addımı deyir. İlk addımı məs şagirdi prosesə cəlb etməkdir. Ümumiyyətlə bir çox mövzular var ki, Robert Gagnenin öyrənmənin şərtlər nəzəriəsi olsun, dərsə cəlb olunma mövzusu olsun affektiv sahə olsun, bulumun idraki, affektiv psixomotor sahəsində affektiv olsun ilk mərhələ qəbul etmə mərhələsi. Yəni proses başlayanda, yəni bir çox məqamlarda proses, öyrənmə prosesi başlayanda birinci şagirdi prosesə cəlb eləmək lazımdır. Çünki cəlb etmədən ona ötürəcəyimiz məlumat mənzil başına, ünvanına çatmaya bilər. Ona görə birinci mental düşüncə olaraq maraq olaraq şagird prosesə cəlb olunmalıdır və nəticədə sonra da öyrənmə baş verəcək. Yəni burada da başlayır yönləndirmə. Yəni buna cəlb etmə deyə bilərik. Yəni mütləq yönləndirmə demək məcburiyyətində deyilik. Cəlb etmə deyə bilərik vəsaitə qəbul etmə və s. Yəni yönləndirmə ilə başlayır. Əsas hədəf şagirdin diqqət və marağını stimullaşdırmaq və prosesə cəlb etməkdir. Bunu necə eləyəcəyik? Mövzu ilə bağlı situasiya canlandıra bilərik, uyğun şəkil qoya bilərik, qrafik, video və s.dən istifadə edə bilərik. Yəni mövzu ilə əlaqədar situasiya verə bilərik, vəziyyəti təsvir eləyə bilərik, vizual təsvir verə bilərik, şəkil, videodan istifadə edə bilərik, qrafik və s.dən. Yəni müxtəlif yollarla şagidləri prosesə cəlb etmək olar. Nümunəyə baxaq. Şagidlərə, yəni vasitə kimi müxtəlif otaqlarda eyni gündə Eyni torpaqda eyni növdə əkilmiş, lakin görünüşünə görə fərqli olan 2 bitki göstərilir və bu 2 bitki arasında hansı fərqlərin olduğu soruşulur. Yəni baxın, şagidlərə eyni vasitə kimi olub müxtəlif otaqlarda, yəni fərqli-fərqli otaqlarda eyni gündə, eyni torpaqda və eyni növdə əkilmiş, lakin görünüşünə görə fərqli olan 2 bitki verilir. Növləri eyni, torpaq eyni, eyni gündə əkilib, otaqlar fərqlidir və görünüş fərqlidir. Bununla bağlı 2 bitik verilir və deyir ki, dilir ki, eee, demək hansı fərqlər var. Gəldik artıq ikinci məsələ. Yəni gönləndirmədən sonra gəldik hipotez və fərziyyənin irəli sürülməsinə. Növbəti addımda əsas sualın qoyulması. Nə sual qoyulur? Hədəf nədir burada? Şahiidlər əsas suala və ya yoxlama yoxlanmalı olan hipotezə yönəltmək. Yəni cəlb elədik yönləndirmədə. Prosesə cəlb elədik. Maraqlı, yəni 2 dənə bitki göstərdik. Flo uşağı, hə, bunlar niyə fərqlənir? Eyni torpaqda, eyni gündə əkilib, müxtəlif otaqlarda. Bunlar niyə fərqlidir? Yəni fərqlər nələrdir və oradan sual çıxır ki, niyə A bitkisi B bitkisindən daha yaxşı inkişaf edir? Bu hipotezi irəli sürürük. Fərziyəni, yəni araşdırılmalı olan, yoxlanılmalı olan o fərziyəni yanaşmanı e, ortaya çıxardırıq. Belə, burada əsas hədəf uşaqlara əsas sualı və yoxlanmalı olan hipotezə cəlb etməkdir. Bunu necə edirik? Qoyulan problem bir anlayış kimi nəzərdən keçirilir, konseptual olaraq anlaşılmağa çalışılır. Nümunəsi də burada. Niyə A bit kişi B bitkindən daha yaxşı inkişaf eləyir? Bu problemi fərziyəni, bu sualı ortaya qoyuruq və bunu araşdıracağıq. Gəldik araşdırma, ən məsuliyyətli mərhələ. Yəni daha geniş, yəni cəlb elədik, sualı qoyduq ə planlaşdırılır və araşdırma aparılır. Araşdırmada əsas hədəf nədir? Araşdır, yəni bu araşdırılan sualın cavabının tapılması, fərziyələrin yoxlanılması və yeni biliklərin sintez edilməsi. Yəni biz sual qoyduq ki, niyə A bitki B bitkisindən daha yaxşı inkişaf edir? Araşdırma nəyə xidmət edir? Bu sualın cavabını tapılması. Həmin o fərziyyə varsa, bir mühakimə varsa, mülahizə varsa, onu yoxlamaq və yeni bilik əldə etmək, yaratmaq, sintez etmək. Necə edirik? Araştırma sualı əsasında sistemli şəkildə araştırma və ya təcrübə aparılır. Bu sualı minli nümunəsə baxacağıq. Necə sistemli şəkildə araştırma aparırıq? Və təcrübə aparılır, datalar, o məlumatlar toplanılır. Əldə edilən o məlumatlar arasında səbəb-nəticə əlaqələri müəyyənləşdirilir ki, nə nə ilə əlaqəldir, necə nətər? Eee, araştırma prosesi gedir. Və əvəzində bizə nə lazımdır? vaxt və resurslardan düzgün istifadə, üçün dəqiq planlaşdırma. Yəni dəqiq planlaşdırma bu önəmli məsələdir hər bir işdə və ehtiyac olan resursların öncədən hazırlanması, istifadənin istifadə tələmatlarının e, demək tərtib edilməsi. Yəni biz araşdıracağımız sualı, niyə A bitki B bitkisindən daha yaxşı inkişaf edir? Bunu araşdırmaq üçün bizə nə lazımdır? Hansı dəki alətlər lazım olacaq. Hansı məlumatlar lazım olacaq? Hansı işlər görüləcək? Hansı fəaliyyətlər olacaq? Bunlar bunlarla bağlı dəqiq bir planlaşmamız olmalıdır ki, nə işlər görüləcək və şərtlər nəyə ehtiyacı olacaq? Gəldik şərtlər bilir ki, bitkinin böyüməsi üçün suya ehtiyacı var və hər iki bitki eyni vaxtda, eyni miqdarda su veriblər. Suya ehtiyacı var ee bunu bilirlər və hər ikisinə eyni miqdarda, eyni vaxtda su verilib. Burada bir fərq yoxdur. Bunu bildikləri üçün bitkilər arasında, yəni su məsələsini qoyduq kənara, bu artıq hər ikisinə su verilib, eyni vaxtda, ee eyni miqdarda. Bunu bildikləri üçün bitki arasında inkişaf fərqinin başqa səbəblərini, başqa səbəbdən qaynaqlandığına qərar verirlər. Yəni su faktoru OK idi. Burada bir dəyişkənlik, fərqlilik yoxdur. O zaman başqa səbəbə baxıb səbəbə baxırıq. Şahidlər araşdırma nəticəsi olaraq müəyyən edirlər ki, bitkinin inkişafı sudan başqa, yəni araşdırma oxuyurlar, müəllim material verir filan ki, məsəl süyun inkişafına təsir edən faktorlar. Balaca, sudan başqa nə var? İşıq faktoru var, bir də temperatur faktoru var. Yəni bitkinin böyüməsinə o fotosintez prosesinin filan baş verməsi üçün su, işıq və temperatur lazımdır. Şahidlər qərarə gəlirlər ki, bitkilərin olduğu otaqlarda temperaturu ölçsünlər və bir neçə gün günün müxtəlif saatlarında aparılan en sayda ölçmələr bu ölçmələrlə müəyyən edilir ki, hər iki bitkinin temperatur şəraiti eynidir. Demək, A bitkisinin B bitkisindən fərqli olmasının səbəbi su deyil, temperatur da deyil. Gəldik, temperatur faktoru oxşar olduğundan şəhidlər proqnozlaşdırırlar ki, günəş işığına bitkilərin günəş işığına məruz qalma müddətinə baxsınlar və fərqli-fərqli otaqlardaydı. Eee, demək, bunu aydınlaşdırmaq üçün müşahidəni bu istiqamətə təşkil edirlər, aparırlar həmən onların işıq qəbul etməsinə. Baxırlar ki, hansı müddətə necə qədər işıq qəbul ediblər. E, hər iki bitkinin gün ərzində ayrı-ayrılıqda neçə saat günəş işığına məruz qaldığını müşahidə edib qeydiyyatna aparırlar. Və aparılan təcrübə əsasında məlum olur ki, gün ərzində A bitkisi B bitkisindən 3 saat daha çox günəş, günəş enerjisi alır. Biz bunu quru şəkildə sinifdə keçə bilərik. Uşaqlara deyək ki, ay uşaqlar, bəs bitkinin inkişafı üçün su lazımdır, temperatur lazımdır və kifayət qədər işıq lazımdır. Bunu məlumat kimi bilə bilərlər. Bunu geniş dərsinə keçə bilər, uşaqlara mühazirə də keçə bilərik, izah edə bilərik. Amma öyrənmənin dərəcəsi, keyfiyyəti səviyyəsi sual altına qalır. Biz şagirdlərin həqiqətən öyrətdiyimizi idrak eləmələri üçün, öyrənmələri üçün bu cür yoldan istifadə etsək daha yaxşı öyrənmiş olurlar. Biz sualı qoyduq. Abit tikisi var, bebit tikisi var. Niyə bu bundan yaxşı? Yəni bu 1.45 dəqiqədə olan dərs deyil də, hə? yəni bunu biz indiki məsələn 2 həftəlik, 3 həftəlik bir kiçik layihə kimi də verə bilərik bunu. Kim mə araşdırsınlar? ə deyək ki, yenədilər suyuna baxdılar, temperaturunu ölçdülər, düşən işığı müəyyən elə bildilər ki, araşdırma nəticəsində bitkinin inşafı üçün ABC faktorları lazımdır. A-nın B yerində də şey yerində deyil. Demək ki, problem C-dən qaynaqlanır. Yəni işığın az olmasından qaynaqlanır. Və növbəti addım nəticənin ortaya qoyulmasıdır. Hədəf nədir? Fəaliyyətin və nəticənin etibarlılığını yoxlamaq. Yəni bizim gördüyümüz o fəaliyyət Vəldikdiyimiz və nəticə nə qədər etibarlıdır? Eee, əvvəldə qoyulan sual və ya fikirlə araşdırmanın nəticələri qarşı-qarşıya qoyulur. Bizim sualımız nə idi? Nəyə axtarırdıq? Nəyə araşdırırdıq və nəticədə nə əldə etdik? Fikir versək, bütün addımlar arasında kəskin keçid yoxdur. Kəskin keçid yoxdur ki, bunu elədi, bitirdi, sonra birsinə getdi. Bunlar biri digərinin davamıdır. Biri digəri ilə əlaqəlidir izni etmək digəri üçün bizim biz, bizə yol açır və e, ciddi şəkildə vağə gəlir. Və e, birinin yekunu növbəti addımın başlanıcı başlanğıcını bir növ təşkil edir və burada bir əlaqəllik var. Sonra nəticədə dedik, fəaliyyət və nəticənin etibarlılığını yoxladıq. Nə iş gördük? Sualımız nə idi? Nə iş gördük və hansı nəticəyə gəldik? Bu arasında hansı etibarlılıq var? Yəni Nə qədər mənim fəaliyyətim, nə qədər sualın cavabını tapmağa kömək elədi. Yəni mən bu araşdırmam hədəfə götürdümümü məni? O məqsədə suallara çatdırdı mı? Yoxsa yox. Gəldik müzakirə. Bu addımda nəticələr təqdim edilir, müzakirə təşkil olunur və refleksiya ilə tamamlanır. Əsas hədəf odur ki, bu nəticələri dəyərləndirmək belə onunla nəticələri dəyərləndiririk. Bunun üçün bütün proseslər və hansı hissələ tənqid edilir, qiymətləndirilir, prosesə baxılır. Nəyi düz elədik, nəyi səhv elədik, nə yerində oldu, harda nəyə daha çox diqqət yetirdik, az diqqət yetirdik, gələn dəfə bunu necə eləyək? Bu kimi müzakirələr təşkil olunur daha yaxşı olması üçün və qarşılıqlı fikirlər dinlənilir. Ümumiyyətlə bu müzakirə məsələsi burada indi sonda verilsə də, əslində bütün proses boyu müzakirə var. Araştırma varsa, ümumiyyətlə həm o hipotezin qoyulması, həm deyək ki, araştırma zamanı müzakirə hər məqamda var. Şahidlər ki, bir yerdə işləyirlər, müzakirə, qarşılıqlı fikir alış-verişi, müşahidələrin datalarının müzakirəsi, mən burada bunu gördüm, burada bu belədir, bunun qüsiyyəti budur, bu qarşılıqlı müzakirə var. Gedişatda əvvəldən axıra qədər ümumiyyətlə olur. Gəldik ikinci nümunəyə ə yenə yönləndirmə ilə başdırıb başqa bir nümunə. Yönləndirmə şagirdlərə belə bir sual verin. Sizcə niyə top suda batmadı? Belə bir deyək ki, topu sudan belə içəri tərəfə belə itəliyirik. Sonra əlimizi çəkəndə su top yuxarı qalxır. Suda, suyun üzünə qalxır. Və sual veririk ki, sizcə niyə top suda batmadı? Bu şagirdləri cəlb etmək üçün, o idraki aktivlik yaratmaq üçün O həqiqətən topsuzun niyə batmadığı sualını verib, sonra dərs prosesinə cəlb olunmaq üçün istifadə olunan üsuldur, e, sualdır və buna deyilir yönləndirmə və ya diqqət. Sonra 2 əsas sualın qoyulması və, və ya fərziyyənin irəli sürilməsi. Mayeyə batırılmış cismə, hər hansı bir cisim bu top ola bilər, daş ola bilər və s. Maye tərəfdən qüvvə təsir edirmi? Yəni mayeyə batırılmış topa, cismə Maye tərəfindən qüvvə təsir edirmi? Bunu araşdıracağıq. Yəni bu öz-özünə qalxmır da, nəsə var, amma araşdırmalıyıq ki, o maye də təsir eləyir, yoxsa nə? Gəldik, üç araşdırma, araşdırma tapşırığı olaraq şagirdlərə, şagirdlər təcrübəyə cəlb olunurlar. İndi araşdırma materialları verilir. İndi videom olacaq, material, indi oxu materialım olacaq, kitab olacaq, nəsə. Bunu istifadə edə bilərlər, ya internetdən mə araşdıracaqlar və əsas sual olacaq cavab tapmaq üçün sınaq aparılır. Sən belə bir sınaq aparılır. Bu çəkidir, yükü deyək ki, suya salanda dedik ki, 5 kq-dır, amma suyun içərisində olur 3 kq, deməli 2 kq da sudan təsir var. Yəni suyun cismə təsiri var. Və bunun daha detallı, daha dərin indi iqtisad müəllimləri daha yaxşı bilər. təcrübəsinə aparmaq, araşdırmasına aparmaq mümkündür və nəticədə Burada əsas araşdırma sualı və fikirlə fikir ilə təhqiqatda əldə edilən araşdırma təhqiqat deyə bilərik, nəticələr qarşı-qarşıya qoyulur. Yəni sual nə idi? Əldə eddilər, nəticə nədir? Yəni nə qədər uyğundur? Nə qədər bunlar arasında bir correlation, bir bağlılıq var? Qarşı-qarşıya qoyulur və sualımız belə idi ki, niyə sizə niyə topsuza batmadı və bu sualın əldə olunan nəticə çəki, sonra sual uyğunlaşdırırıq. Bu bizim sualımız, bu bizim araşdırmanın nəticəsi və nə qədər bunlar bir-birindən uyğundur və sonda da müzakirə edirik. Əldə olunan ə, demək ə, məlumatları şəhidlər müzakirə edirlər. Yenə gedişatla bağlı ə, düz gedən, səhv gedən, fərqli gedən, fikri fikri olan, əlavəsi olan, fərqli yanaşması olan, bunların hamısı müzakirə olunur. Gəldik 5Y modelinə. 5Y modeli ə bu da sorğu və araşdırma əsaslı təhsil modelinin bir növ bir bir növüdür, belə deyək. Və hazırda təbiət fənnində istifadə olunur. 5y şey deyəndə demək bir maraq oyatma, yenə orada yönləndirmə kimi əsas tələb edirik. Sonra araşdırma, sonra izah etmə, möhkəmləndirmə və deməli qiymətləndirmə. Gəldik sorğu və araşdırma əsaslı öyrənmənin hansı müsbət tərəfləri var? Bu şagitlərə daha maraqlı və mənalı gəlir. Öyrənmə prosesi, yəni şagid nəsə öyrənir, öyrəndiyinin fərqindədir və burada rol aldığı üçün bir özgüvən, bir şəxsiyyəti, bir varlığı, bir nəysə aidolma, nəysə nəysə bir parçası olma hissi və şurulu şəkildə öyrənmənin baş verdiyi ki, ha, bu yəni prosesdə bir nəticə çıxarır, bir müzakirə də vəsər, yəni öyrənmə daha mənalı və Maraqlı olur. Şəhiklər cəlb olunduqları fəaliyyətlərdə təcrübi bazarıqlar əldə edirlər. Bu prosesdə təcrübə zamanı, yəni əməkdaşlıq, ünsiyyət, sonra araşdırma edən zaman oxuma, anlama, müqayisə, müzakirə vəsait, yəni təcrübi bazarıqlar əldə edirlər. Sonra biliklərin dərinləş, dərinləşdirilməsinə, onların uzunmüddətli yaddaşa nə qədər ki cəlb olur, prosesə öyrənməyə cəlb olunuruq. O qədər öyrəndiyimiz uzunmüddətli yaddaşa keçir ə uzun təhdid yadaş ötürülməsinə imkan yaranır. Məktəb müəllimlər bu şagirdlərin inkişafını daha açıq müşahidə edə bilirlər. Çünki ancaq müəllim danışanda müəllim şagirdlərin inkişafını müşahidə edə bilmir, çünki uşaq danışmır, şagird danışmır. Amma şagird prosesə cəlb olanda müəllim müşahidə edəndə görür ki, hə, şagirdlərdə hansı irəlləşmələr var və bundan başqa da bir sıra bacarıqlar o prosesdə əldə olunur. Əsas vacib bacarıqlar formalaşdırılır burada. Məqsəd müəyyənləşdirmə, e, məqsədimiz nədir? Vaxt və e, prioritetləri, yəni vacib olanları idarə etmə, informasiyanı emal etmə, yəni informasiyanı oxuyuruq, oradan bir mühakimə eləyirik. İnformasiyaları, dataları oxuyandan sonra mühakimə, məlumat vermə, bir e, ümidləşdirmə, nəticəyə gəlmə, bu informasiyanı emal etmədir. E, sonra komanda ilə işləmə bacarığıdır, yazılı və şifahi ünsiyyətdir, tənqid etmədir. Yəni çatan çatmayanı görmə, problemə liftmə, dəyərləndirmə, yəni bu kimi əsas vacib bacarıqlar e, deməyi formalaşır. E, Müəllimin funksiyası nədir burada? E, yəni situasiya tipli sualların e, içərisində həm şagirdin bu e, deyək ki, ümmiyyətlə e, sorğu və araşdırma əsaslı, problem əsaslı, layihə əsaslı, oyun əsaslı buların üstün tərəfləri burada diqqətli olmaq lazımdır. Necə həyata keçirilir? Bu da lazımdır. Bu nəziyyətə keçirilir, lazımdır bu ayırı, e, hansı üstün cəhətləri var, şagird hansı bacarıqlar əldə edir. Müəllimin funksiyası nədir? Ən vacib e, situasiya suallarında diqqət yetirməli olduğumuz ümumiyyətlə məqamlar. Demək, şagirdlərin diqqətini çəkmək, yəni şərhləri cəlb etmək və onları araşdırmaya edəcək, sövq edəcək sual qoymaq və ya situasiya təsvir etmək. Yəni şagirdin e, məs bu nüansdan bağlı keçən il, e, qəbula 2023-də qəbula məs bu, bu məqamla bağlı 2023-cü ildə Miq e, Miqdə belə bir sual olub, yəni bu nüansdan bağlı sual olub. E, daha doğrusu sualın cavablarında olub belə bir şey. E, demək, e, biz araşdırma, yəni şagirdləri araşdırma araşdırmaya sövq etmək, araşdırma aparmağa sövq etmək E, yəni biz məlumatları vermirik, e, mühazirə demirik də, yəni məlumat ötürmürük. Şagidləri araşdırma prosesinə cəlb edirik e, ki, diqqəti çəkmək və onları araşdırma sövq etmək üçün sual qoymaq və yaxda situasiya təqdim etmək. Sonra problem ətrafında şagidləri müzakirəyə, e, dialoqa təşviq etmək. Yəni hər hansı həll ediləcək problemin ətrafında müzakirə olsun, dialoq olsun, yəni şagidlər prosesə cəlb olunsun. Sonra şagidləri qruplaşdırmaq və bütün sinifə siniflə müzakirəni təşkil etmək. Yəni müəllim dirjyor kimi idarə edir, qruplaşdırır, müzakirəni təşkil edir, dialoqu təşkil edir, bütün tərəflərin iştirakını təmin edir. Sonra müzakirələri izləmək və yanlış mülahizələri korrekt etmək. Yəni yanlış hərda mülahizə varsa, birbaşa müəllim korrekt edəmir, şagidlərin özünü onu korrekt etməsinə ən pis halda yəni özü korrektivləmə ilə məsələni dedik ki dedik doğru yönəlməsinə dəstək verir və lazım olsa əlavə informasiya ilə də burada təmin edir və burada şərhlərin mövcud təcrübələrindən də istifadə etmək məqsədi, funksiyası var. Yəni müəllim şagirdlərin hazırki təcrübələrini, bilik bazalarının da prosesdə istifadə edir ki, bu da onların cəlb olunmasında, öyrənməsində təsir edir. Demək, gəlir refleksiyası sualına üç yeni öyrəndiyimiz məsələni qeyd eləyək. İki çox maraqlı gələn bu araşdırma və araşdırma əsaslı tədrimdən. Bir də hələ də hissə qalanıq qalan sualınız varsa, onu da özünüz üçün qeyd eləyə bilərsiniz. Belə təhlim modellərindən sorğu və araşdırma əsaslı təhlim, şagird yönümlü yanaşmadır. Şagirdlərin prosesə cəlb olunması, özlərinin işlətməsi, müəllimin yönəltməsi ilə özlərinin işlətməsi, e, demək, məlumatları öyrənməsi, araşdırması, tapması və öyrənmənin çərçivəsində e, İtibbatması, yəni yaxşı mənada öyrənmənin çərçivəsində yer alması bu təlim modelinin əsas xüsusiyyətidir. Sağ olun, növbəti dərsdə görüşərik.